Bir neçə saat bundan öncə seçki qabağı Cənab Prezidentin yeni sərəncamı ilə əhalinin pensiyalarında indeksləşdirilmə aparıldı. Yəni orta aylıq pensiya məbləği qaldırıldı və bu əhalidə müsbət qarşılandı. Və bununla yanaşı haqlı olaraq müəllimlər tərəfindən də kanalımızda və digər sosial şəbəkələrdə müzakirələr gedir ki, bəs bu artım müəllimlərə də şamil edilirmi? İlk öncə onu qeyd edim ki, müəllimlərin əmək haqqı artımı ilə bağlı bu günə heç bir rəsmi açıqlama yoxdur. Mənim verəcəyim rəsmi açıqlama Elm və Təhsil Nazirinin çıxışlarının birində, yəni briefing zamanı səsləndirdiyi məlumatlardır ki, hansı ki 2024-cü ilə müəllimlərin əmək haqqının artımı əsasən sertifikatlaşdırmadan keçən müəllimlər üçün nəzərdə tutulmuşdur. Yəni ancaq sertifikasiyadan keçən müəllimlərin əmək haqqının artımı ilə bağlı bu günə olan məlumat var. Yəni ümumi bütün müəllimlərə şamil edilməyəcəyi ilə bağlı hələlik heç bir rəsmi məlumat yoxdur. Və onu da qeyd edim ki, bu gün verilən sərəncamın müəllimlərlə heç bir əlaqəsi yoxdur. Yəni bu sadəcə pensiya ilə bağlıdır. Pensiyanın indeksləşdirilməsi ilə bağlıdır və burada hər kəsin pensiyasına, bütün pensiya alanların pensiyasına artım şamil olunur. Və onu da qeyd edim ki, keçən deməli 2022-23-cü illərdə Elm və Təhsil Nazirinin sertifikatlaşdırılması imtahanlarından keçən müəllimlərin orta aylıq əmək haqqısı 800 manat olmuşdur. Deməli 2023-cü ildə bu günə kimi 50 minə qədər müəllim sertifikasiya qiymətləndirilməsindən keçib. Bu ildə növbəti qrup müəllimlərin sertifikasiya imtahanlarında iştirakı nəzərdə tutulur. Yəni biz bilirik ki, müəllimlərin əmək haqqları saat hesabı bölünür və sertifikasiyadan qabaq müəllimlərin əmək haqqları diaqnostik qiymətləndirmə əsasında və son bir neçə ildir sertifikasiya prosesi başlayanlar isə kimlər sertifikasiyadan keçib yüksək nəticə toplayıblar, onların əmək haqqları sertifikasiya ballarına uyğun şəkildə biz demişik, yəqin dəfələrlə demişik, bunu bilirsiniz, 30 və 50 balda daxil olmaqla 10% və 51-60 bal isə 35% artımla əmək haqqı alırlar və bununla bağlı biz dəfələrlə, bir neçə dəfə, bəlkə onlarla dəfə hökumətə, Elm və Təhsil Nazirinə və s. Milli Məclisə öz belə deyim, iradlarımızı bildirmişik ki, həqiqətən də bu ədalətli bölgü deyil və ümid edirik ki, prezident seçkilərindən sonra da bu məsələ öz həllini, öz müsbət həllini tapacaqdır. Deməli, son illərin, son 2 ilin sertifikasiya prosesinin nəticələrinə nəzər salsaq görərik ki, sertifikatlaşdırma prosesində yüksək nəticə göstərən 32 min müəllimdən 8 minin əmək haqqında 35% artım olmuşdur. Yəni, imtahanlarda yüksək nəticə göstərən hər 4 müəllimin 3-ünün maaşı cəmi 10% artmışdır. Yalnız hər 4 nəfərdən birində daha yüksək maaş artımı olmuşdur. Və hesab edirəm ki, biz təhsilin inkişafından danışarkən ilk öncə müəllimlərin əmək haqqına nəzər yetirməliyik. Daha sonra müəllimlərin sosial durumu, müəllimlərin maliyyə problemləri, maliyyə yükləri həll edildikdən sonra həmin müəllimlərdən hansısa yüksək təhsil tələb etməyə dəyər. Ümid edirəm ki, seçkilərdən sonra da müəllimlərlə bağlı təkliflərimiz davam edəcək və Cənab Prezident də təkliflərimizə müsbət yanaşacaqdır.